olub. Bakı Dövlət Universitetində ilin ən yaxşı tələbəsi adlı müsabiqəsinin qalibləri mükafatlandırılıb. Mərasimdə çıxış edən universitetin rektoru Abir Məhərəmov ilin ən yaxşı tələbəsi adını qazanan tələbələri təbrik edərək bu cür müsabiqələrin əhəmiyyətindən danışıb. O tələbələri bu fəxriyyədə hər zaman sadiq qalmağa və daha böyük nailiyyətlər əldə etməyə arzulayıb. Hər il keçirilən müsabiqədə iki mərhələdən ibarət olur və birinci tur real, ikinci tur isə virtual şəkildə aparılıb. Seçkilərdə namizədlərin ictimai fəallığı və tədris uğurlarına görə müəyyən olunub. Qeyd edək ki, bu il 229 tələbə ilin ən yaxşı tələbəsi adına layiq görülüb.